Hörmətli qonaqlarımız, Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində 9 mərtəbəli binanın 6-cı mərtəbəsində ümumi sahəsi 38 kvadrat olan 2 otağa düzəldilmiş tam təmirli mənzilimiz satışa çıxmışdı. Mənzilin daxiliyyəsi tanış edirəm. Hal-hazırda mənzilin dəhlizindəyəm. Yeri qranitdir. Girərkən sağ tərəfdə belə bir sanitar qovşaq. Pola, isti pola təhsiz olunub. Qarşıda belə bir yataq otağı. Pol parketdir. Yataq otağından eyvana çıxış var. Kombi için yer nəzərdə tutulub qarşıda. Burası mənzilin zalıdır. Və qarşı tərəfdə mətbəx. Qaz su işi daimidir. Kupça var. Mənzilə bağlı ətraflı məlumat almaq istəyirsən, bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olun və bizi izləməkdə davam edin.